Balakən Suvarma Sistemləri İdarəsi kənd təsərrüfatı bitkilərinin fasiləsiz suvarma suyu ilə təminatının yaxşılaşdırılması istiqamətində daim mühüm işlər həyata keçirir. İdarənin xidməti sahəsində 6823 hektar suvarılan torpaq sahəsi var. Bundan 2230 hektar əkin sahəsi, 3778 hektar həyətiyanı sahə və 2392 hektarı çoxilli əkinlərdir. Suvarma dağ çaylarından gələn suların hesabına aparılmaqla, əsasən öz axını ilə həyata keçirilir. Bundan əlavə olaraq suvarmanın aparılması üçün arteziyan və subarteziyan quyularından da istifadə olunur. Suvarma suyu çaylardan suvarma kanallarına texnikaların köməyi ilə verilir. Bu məqsədlə rayonda 210 kilometrə yaxın suvarma kanalları fəaliyyət göstərir. Bunun 40 kilometrə təsərrüfat arası kanallar, 170 kilometrə yaxını isə təsərrüfat daxili kanallardır. Ötən il suvarmaya hazırlıqla əlaqədar kanallarda 312 min kubmetr həcmində təmizləmə işləri aparılıb. Hazırda başlanğıcını Balakən çaydan götürən 4 kəndin ərazisində 1800 hektar əkin sahəsinin suvarılması üçün istifadə olunan Gers kanalında təmizləmə işləri görülür. Gers kanalı suvarmada istifadə olunmaqla yanaşı dağlardan gələn sel sularından ötürülməsinə də xidmət edir. Bundan başqa, su itkisinin qarşısının alınması məqsədi ilə rayon ərazisindən keçən və bu vaxta qədər torpaq məcralı olan Balakən 2 suvarma kanalı beton üzlüyü alınıb. Ümumiyyətlə, suvarma məqsədi ilə Balakən rayon ərazisində 209 kilometr suvarma kanalları mövcuddur. Ondan təxminən 35 kilometri beton məcralı kanallardır. Digərləri isə torpaq məcralı kanallardır. 2021-ci il suvarma mövsümündə Balakən suvarma sistemləri tərəfindən əkin sahələrinə 22 milyon 200 min kubmetr su verilmişdir. Balakən 2 suvarma kanalının beton üzlüyə alınması ilə ətrafda yerləşən əkin sahələrinin suvarılması daha da yaxşılaşdırılıb. Fermerlərin sözlərinə görə yeni beton kanalla verilən su artıq itkiyə getmir. Bunların belə iş görməyini bizə sevindirir. Bizim də gəlirimiz kənd təsərrüfatı, kənd təsərrüfatındandır. Ona görə də bizi sevindirir, yaz işlərinə həvəslə başlamağa bizə zəmin yaradır. Respublikanın sıx çay şəbəkələrinə malik bölgələrindən biri hesab olunan Balakəndə Mazım çay, Katex çay, Balakən çay, Himbul çay, İnter çay və s. dağ çayları mövcuddur. Mövsümlə əlaqədar olaraq əsasən də yaz və payız aylarında həmin çaylar daşaraq ətrafdakı kəndlərə, əkin sahələrinə böyük təhlükələr yaradır. Suvarma Sistemləri İdarəsinin həyata keçirdiyi tədbirlərdən biri də həmin çaylardakı daşqınların törədəcəyi təhlükələrin yarada biləcəyi fəsadların qarşısını almaq məqsədi ilə məcra təmizləmə və sahil bərkitmə işləri aparmaqdan ibarətdir. Zaman-zaman çaylar sel gətirir, daşaraq məcrasından çıxır və ətraf ərazilərdə ciddi fəsadlar törədirlər. Balakən Suvarma Sistemləri İdarəsi belə halların qarşısını almaq üçün selə qarşı mübarizə tədbirləri həyata keçirir. Hansı ki, çayların məcrası təmizlənir, çayların kənarında mühafizə məqsədi ilə mühafizə bəndləri tikilir, daş beton bəndlər, panel bəndlər, qardiyon tipli bəndlər. Ümumilikdə idarənin balansında mühafizə məqsədi ilə 21.817 kilometr uzunluğunda müxtəlif tipli mühafizə bəndləri mövcuddur. Qeyd edək ki, hər il olduğu kimi 2021-ci il ərzində də ayrı-ayrı çaylarda məcra təmizləmə işlərinin görülməsi idarə tərəfindən həyata keçirilib. Belə ki, texnikaların köməyi ilə ümumilikdə 1060 min kubmetr tənzimləmə işləri həyata keçirilib. Həmin tədbirlərin görülməsi nəticəsində kənd təsərrüfatına yararlı torpaqların təyinatı üzrə istifadə edilməsi, əkin işlərinin aparılması təmin edilib.